Salam Kurban Bey, akşamınız hayır olsun. Yine de ben verilişe koşula bilmedim. Çok çok özür istedim ama ben bu sesimi istedim ki siz efire veresiniz. Müraciətim əziz xalqımadır, ölkə başçımadır. Yani düz bir il bundan öncə bizim başımızı uca edən Azərbaycanın 30 ilə yaxın arzusunda olduğu o zulmü, o xanımlarımıza, qadınlarımıza, ana bacılarımıza olunmuş təhqirin, alçalmanın cavabının qaytarılmasını gözləyən bu xalq, bəli, bir il bundan öncə bugün yiğit qardaşlarımızın, qəhrəman oğullarımızın etdiyi əməllərlə, fədakarlıqla başlandığı bu qələbənin ilk addımlar günü idi. Qarabağımızın torpaqlarının azad olunması günü idi. Amma nəzər yetirək bir şeyə, mən bir şeyi xatırlatmaq istəyirəm və dəfələrlə efirdə bunu demişəm. Bəli, ilk günü idi. Bizlərin xain olmuş generallarımızın, xain olmuş bir sıra hərbisə komandirlərinin xainlərə xidmət etməsi verdiyi əmrlər, deyərdim ki, bir il keçsə də taktikada hesablanmış şəhidlərimizin sayından belə qat-qat çox şəhid bax bu bir günün içində verdi. Məqsədi də aydın şəkildə demişdim, ölkə başçısının tutduğu yoldan geri döndərmək, geri çəkindirmək və çox şükürlər Allaha ki, türk qardaşlarımızın köməyi, ölkə başçısının tutduğu düzgün mövqe, əsas onun belə deyək, dəmir iradəsi oldu ki, bu işdən geri durmadı, amma bu işin içində atılmalı lazım olan addımları atdı ki, bəli, bu itkilərin, bu haqsız yerə məhv edilmiş qardaşlarımızın növbəti gün üçün məhv olunmasına imkan vermədi. Və beləcə xalq birləşdi, xalq biz döyüşçülərin arxasında durdu. Əziz xalqım, ona görə bir qisim qələbəni təmin etdi. Baxın, bu odur. Bir qisim qələbə. Ki onu biz təmin etdik. Vətən üçün, torpaq üçün, dövlət üçün. Amma unutmayaq ki, bugün xalqını, Ali Baş Komandanını aldadan bir müdafiə nazirliyi yenə də yerindədir. Bunu unutmayaq. Unutmayaq ki, bugün qeyrətli oğullarımızın bir-bir planlı şəkildə arada götürən, onları hərəsini bir tələ vasitəsilə məhv edən o qurum başımızın üstündədir. Mən ilk gündən demişəm, nə qədər ki canımda can var, bax o igid qardaşlarımızın, başda cənab generalımız olmaqla heç birinin nahaq qanını yerdə qoymayacaq. Mən buna inanıram. Mən xalqıma güvənirəm, ölkə başçıma inanıram və güvənirəm və bu işdə ən əsas bilirsiniz nədir? Xalqına və ölkə başçısına sadiq olan bizim güc strukturlarımız, dövlət orqanlarımız belə hətta üzə çıxacaq. Öz verdikləri adekvat cavabları ilə artıq o xalqa da bəyan olacaq kim xalqın yanındadır, kim prezidentin yanındadır və xalqa o da bəyan olacaq ki, kim düşmən mövqeyinə xidmət etmiş insanların yanındadır. Bunlar hamısı necə ki, axır bu 7 ayın içində baxırsınız fərd şəkilində, yaxud komanda şəkilində biz hansı düşmənlərimizi tanıdıq, onların hansı əks hücumlarının şahidi olduq. Yəni bu davam olacaq, mən bunu bilirəm və belə deyək, bir daha deyirəm, düşmənindən qorxmayan oğul üçün vətənin torpağının içində olan düşməni məhv etmək adi bir şeydir bizlər üçün. İnşallah ki, biz buna nail olacaq. Amma mən deyərəm ki, əsl qələbə günü o gün olacaq. Əsl qələbə günü o olacaq ki, o analarımızın gözyaşlarının tökülməsinin qarşısı alınacaq. Əsl qələbə o gün olacaq ki, bizim dövlətimizin ürəyi salyan milli ordumuz, silahlı qüvvələrimiz
təmiz olacaq, şəffaf olacaq. Əsil qələbə o gün olacaq ki, haqları itmiş bugün qazi qardaşlarımızın, bugün hər bir oyuna qurban edilmiş, haqsızcasına məhv edilmiş qardaşlarımızın haqqı üzə çıxacaq. Bax, qələbə o gün olacaq. İnşallah o günü görməklə, yaşamaqla, necə ki bugün bizim yaşlı insanlarımız inanın Allaha etdiyi zəhlərdə hər kəsin eyni bir sözü var ki, Allah mənə o günü görməkdə nəsib etsin. Ondan sonra rahat ölsəm də olar. Mən düşünürəm ki, biz düz yoldayıq. Biz haqq ədalət yolundayıq. Biz Azərbaycanımızın gələcəyinin gözəl, təmiz olması yolundayıq. Biz balalarımızın təhlükəsiz böyüməsi yolundayıq. Bir daha hər kəsə təşəkkür edirəm. Çox sağ olun. İmanlı insanlarımız, haqqı görüb, bilib, onun tərəfə keçən insanlarımıza bir daha sağ ol deyirəm. Hər kəsə onsuz sonda o dünyada biz Allah qarşısında cavab verəcəyik. Yatdığımız, söylədiyimiz hər bir sözə, hər bir addıma görə. Mən bilirəm ki, bunlara görə mükafatı olan hər kəs xoşbəxt olacaq. Var olun. Xalqıma bir daha təşəkkür edirəm. Ölkə başçısını bugün yenə də aldatmaqda davam edən qurumlar, insanlar, onlar artıq deyərəm ki, bəlkə də gecələr də artıq yata bilmir. Çünki bu ailənin bugün apardığı bu işdə hər bir incəliyə kimi, hər bir şey şəffaf şəkildə xalqın gözü qarşısında müzakirə olunur, xalqın gözü qarşısında dilə gətirilir. İnanıram ki, qələbə günümüzə də çox az bir müddət qalıb. Çox az bir müddət. Var olasınız, təşəkkür edirəm. Bir daha. Sağ olun.